Ha, indi Mahirlə gəldim, mənim uşaqlığımın keçdiyi bax bu küçəyə, bu məhliyə. Baxın nə günə düşüb, nə günə düşübdür. Baxın məhlə küçə. Bax bu gecə məktəbidir bura. Burada bizim həyətdir. Zabor tökülüb dağılıb, indidən görürəm ki onu. Ay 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 ay. Buradan yol sürməyə gedir. Burada bax bizim həyətdir şərəfsizlər. Bu nədir? Darvazanı çıxardıblar. Fıl qoyublar bura. Evin yəsi gəldi. Ta çıx. Evin yəsi gəldi. Bax bu evin yəsi bax mənəm. Gəlmişəm. İndi bu dəqiqə bir xot tapıb girəcəm içəri. Gəldi evin yəsi. Ay dədə, nə gün ayaq. Şöv Fatma xala gilinəvi, Allah rəhmət eləsin. Şəmin vacilin, aşağı xalam gilinəvi. Yox. Hay dədə. Hay Allah. Heç bir şey qalmayır evdən əsər əlamət. Hay Allah. Tamam istədiklər kimi dağıdıblar ev olub bostan. Bax bura babam gəlin evi idi. Orada əmim gəlir. Hə. Mahir, bax bu pləkən çıxırdı bizim evə. Bax bu pləkən 2 mərtəbə idi də. Dağılıb tamam. Bura hamamımız idi. Hamamımız idi. Təzə tikmişdik hamamı. Bir dənə yoxlayaq.